Qubada az yaşlını uğurlamaq istəyiblər. Hadisə rayonun Əli Məmmədova kəndində baş verib. Uşağın valideyninin sözlərinə görə bir müddət öncə övladı 11 yaşlı Elcan Həsrətov yaşadığı evin qarşısında atasına məxsus minik avtomobilindən naməlum şəxsin oğurluq etməsini görüb. Uşağı görən şəxs oradan qaçsa da sonra düşünüb ki, az yaşlı onu tanıdığından kiməsə xəbər edir. Ona görə də bir müddət sonra naməlum şəxs uşağı qaçırmağa cəhd etsə də bu baş tutmayıb. Amma o, uşaqdan əl çəkməyib, növbəti dəfə onu qaçırmağı bacarıb və az yaşlıya hədə qorxu gəlib. Bu barədə kiməsə söz deyəcəyi təqdirdə onu öldürəcəyi ilə hədələyib. Amma az yaşlı naməlum şəxsin əlindən qaçmağı bacarıb, başına gələnləri atasına deyib. Uşaq nənəsi ilə uşaqlarla oynayarkən küçənin başında uşaqlardan aralaşılması təklikdə tanımadığı şəxs bunu arxadan gəlib ağzından yerisinə tutub, aparıb küçənin başında bizdə su paylayıcı var. Su paylayıcı yanında qucağından ataraq yerə boğaz nahiyəsinə sıxıb. Və uşağa deyib ki, bu gördüklərini gedi valideynlərini desin, onlar polisə şikayət edəsə, orada bu məsələlə bağlı polisdə məlumat olsa, səni bu səfər tutsam öldürəcəm deyib. Deyib, bunu gedib. Odur budur, biz də qorxu içindəyik. Bu barədə Quba rayon polis şöbəsinə məlumat verilib. Kənd sakinləri növbəti belə hadisə baş verə biləcəyindən ehtiyat edərək kəndə nəzarət tədbiri görüblər. Gecə saatlarında kəndə girən bir dövlət qeydiyyat nişanı olmayan avtomobil isə onlarda şübhə yaradıb. Sürücü və sərnişinə yaxınlaşan sakinlər onlardan kəndə gəlmə səbəbini soruşublar. Həmin şəxslər isə gecə saatlarında Əli Məmmədova kəndinə nə üçün gəldiklərini əsaslandıra bilməyiblər. Bundan sonra polisə məlumat veriblər. Bir neçə gündür ki, uşağın oğurlanması, onun boğulması ilə bağlı məlumatlar gəzirdi. Ona görə də kənd sakinləri, kəndin cavanları bu məsələni nəzarətdə saxlayıb və hal-hazırda bugün gecə qaranlıq arasına yaxın iki nəfər qonşu kənd sakinləri, Harşəni kənd sakinləri nömrəsiz maşından olublar kənddə və özlərini bir şübhəli apardıqları üçün onlar saxlanılıb müvafiq olaraq polis şöbəsinə təhvil veriliblər. Quba rayon polis şöbəsindən isə Baku TV-yə bildirilib ki, gecə saatlarında saxlanılan iki nəfər şəxsin uşaq oğurlanması faktı təsdiqini tapmayıb. Onların sərxoş halda olduğu da qeyd edilib. Hazırda az yaşlının başına gələnlər barədə isə valideynlərinin müraciəti əsasında araşdırma aparılır.